100 yıl bundan önce bu kadar milyonlarla insan yok idi. İndikler başkalardı. 100 yıldan da sonra indikler olunca başkalar. Dünya ile böyle dolur boşalır. İki tane kapısı var. Giriş kapısı ve çıkış kapısı. Bilmirik de, meselenin en ciddi tarafı da budur ki, bilmirik de ne zaman gedirik. Adamlar vardı ki bilirdi. Bir alim vardı. Çok az müddet bundan önce dünyasını değişip o özü danışırdı. O dedi, mənim ustadım. Məhərrəmlikdən bir neçə gün önceydi. Geldim deyip dayandım onun qabağında. Dedim ki, ustad, geldim. Geldim ders oxuyaq. Qayıtdı mənə tələbə, əziz tələbə. Bitti, bitti. Dedim, ustad, 2-3 gün qalı baxın məhərrəmliyə. Qayıtdı, valla, bitti her şey, bitti. Ustadımın bir dənə cismi qalıb burada, ruhu gedib artıq. Sonra dedi, la ilahe illallah, başladı ağlamağa. Onda başa düşdüm. Dedim, ustad, son vəsiyyətin, son dərsin mənə nə olar? Dedi, bala, nə qədər cavansan çox çalış, çox xidmət elə. Elə ki, qocaldın, əks təqdirdə başva döyərsən.